Cümə gününü tək tutmaq olmaz, gələ birləşdirəsən. Bazar günü içtihadi məsələdir, bazar günü var deyə nas yoxdur. Bu var deyə sadəcə Şafii məzhəbinin alimləri deyirlər ki, 6-cı gündə gəlsinlər. Deyir, 6-cı gün Yahudilərin bayramıdır. Bazar günü də Nasranilərin bayramıdır. Ona görə bazar gündə olmaz. Və hətta deyirlər ki, qiyası, deyirlər ki, hədə qiyasül əvlədir deyirlər. Yəni ki, olmazsa bu ümumiyyətlə olmaz. Amma o ki, qaldı ki, 6-cı günə, 6-cı günə, yəni Şeyx Albaniyin dediyinə görə heç bir halda 6-cı gün oruç tutulmaz, yalnız fərz orucundan başqa. Çünki Rasul sallallahu aleyhi ve sellem buyurur ki, لَا تَسُومُ السَّبْتَ اِلَّا مَفْتُرُدَ عَلَيْكُمْ. Deyir ki, o 6-cı gün sizə fərz olandan başqa heç bir oruç tutmayın. Fərz də nədir? Ramazan orucu, kəffarə, bir də nəzər orucu. Ondan başqa heç bir halda tutmaq olmaz. Hətta həmin hədisdə Rasul sallallahu aleyhi ve sellem buyurur ki, sizlərdən biri orucluq olsa, ağac budağı, ağac yarpağı ilə çiynəsin ki, hətta orucu atsın deyə. Və hədisi Şeyx Albani səhihləşdirir. Amma o alimlər ki, deyirlər bu ki, onlar bu hədisi zəif sayırlar. Amma Şeyx bu hədisi səhihləşdirmişdir, düzün Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu.